Halaypozanın biznes planı. Fermada Koroğlu dastanının bəzi yerlərini dəyişdirib yayan baş çoban Həsən Ağadır. Koroğlu ilə Brusuq əhvalatını da o yaratmışdı, yəni Bruce Lee. Göy Koroğlu lap qoca vaxtlarında Brusuğa rast gəlir. Bu sözü həm də tərəkəmələrdə tərs mənasında işlənir. Brusuq da Koroğlunun adını eşitibmiş, amma üzünü görməyibmiş. Dava şabadan başı çıxanlar bilir ki, Koroğlu ilə Brusuq burada dalaşsalar bazarzat dağılacaq. Kartof soğan əzi yüzü olacaq. Güya bu hadisə Zaqatalada baş veribmiş. Həsən Ağa da ora qoyun satmağa gedibmiş. Hadisəni də Həsən Ağa gözləri ilə görübmüş. Axırda Zaqatalanın axsaqqalları onları iri bir otağa salırlar ki, qoy içəridə məsələni özləri həll eləsinlər. İçəridə tap-tup səsləri aramsız olaraq artır. Koroğlu nərə çəkir. Brusuq pişik kimi qışqırır. Brusuq deyir, kişi sənsə qılıncını tulla, gəl əllə dalaşaq. Qılıncı da bu qol qaldırır, Koroğlu deyir, biz sizdən qədimik. Brusuq deyir, biz sizdən qabaq yaranmışıq. Yox, biz. Söz çox uzanır, axırda Koroğlu, köpək oğlu, lap hamımız bir yaranmışıq. Dünya hamımıza bəs eləyir. Qarnınıza bu azar hardan dolub bilmirəm. Tap-batub getdiyizə şiddətlənir. Birdən vıy, dıy, fış, fuş səsləri yavaş-yavaş səngiyir. Döyüş qovurma hazır olan vaxta qədər davam edir. Birdən Koroğlu Misri qılıncının qanının ətəyi ilə silə-silə çörə çıxır. Qapıda dayanan cəmaata deyir, köpək oğlu mənə şıllaq atır. Hamı bilir ki, Koroğlu şıllaq ata bilmir. Qılıncla məsələni bir dəfəlik həll eləyib. O gündən sonra fermanın adamları inandılar ki, Brusuğu Koroğlu öldürüb. Özü də dedilər ki, haqq yerində öldürüb. Babam Koroğlu haqqında çobanların danışdığı versiyalara qulaq assa da, ancaq mənim dediklərimə inanır, heç vaxt mənim Koroğluma toxunmur. Bu da qapı bir qonşumuz Zaman dayının Koroğluya etdiyi əlavə. Danışıb arvadı Züleyxa xalayla, o da danışıb nənəyə, nənəni inandırırmış ki, öz gözü ilə görən olub, yalanzat deyil. Deyir, Koroğlunun dərisi Halaypozan 1992-ci ildə gəlib çıxır Ağdama. Ağdamın böyüyü ilə Koroğlunun ən sevimli dərisi Halaypozanın laf əvvəldən alış-verişləri var imiş. Nə bilim, deyilənə görə Dərbəndə, oradan da Ursiyyətə daş kəsəndən gedən ağ mərmənlərin satışına Halaypozan rəhbərliyi eləyirmiş. Hər dəfə buralara gələndə elə Ağdamın böyüyünün qonağı olurmuş. Halaypozanın dəri qardaşı Topdağdan, Ürsətdən gələn yük qatarlarını Çeçenlərdən, nə bilim, yol uğrularından davasız-şavasız örtürürmüş Azərbaycana. Dalında dağ varmış dana. Çünki o biri tərəfdən də Koroğlu, tanrı tanınmazı, Stavropollu Qarbaçovun dul baldızı Tatyana ilə evləndiribmiş. Başa bax dana, ona görə də Ağdamın rəhbəri Ağ Mərmər dalınca gələn Halaypozana sir gəlir ki, aya, qırılmısınız, ermənilər bizim torpaqları tutub, niyə yatıbsınız? Halaypozan da ağıllı adamdır dana. Bilir ki, Koroğlunun kürd qızından olan oğlu Corustan bir erməni qızı ilə evlənib. Yad arvad şirin olduğu üçün onun oğlu da şirindir dədəyə. Halaypozan fikirləşir ki, Koroğlu bu məsələdə nə qərar verər görəsən? Çünki Koroğlunun Moskva şəhərindəki Çənlibel supermarketinin qlavını, buxaltırı əslən Çermuxdan olan erməni qarikdir. Onun da qızı Koroğlunun oynaşıdır. Ağdamın böyüyü deyir, Halaypozan məsələni həll elə, yoxsa ağ məməyə belə ağ mərmərə həsrət qalacaqsan. Halaypozan cavabında, qoy mən bir Koroğluya zəng eləyim, məsləhətləşim, sonra da əlavə eləyir, qardaşsanı düşmən, özümüzün külərdən olsa, məsələn, lap elə Qaradolaqdan, Salmanbəylidən, aşağı Şiliyandan olsa məsələni bu saat həll edəyərəm. Düşmən qarışıqdır. Yarı bizdəndir, yarı onlardan. Elə bir ağla qara qarışıb, nətər ayırım mən bunları bilmirəm. Onda Koroğluya tezdir. Yoxsa ağ mərmər də gedəcək, qara mərmər də. Bu saat Koroğlu bərk məşğuldur. Almaniyaya getmişdi, təzə gəlib. Orada bizim təzə şirkətimiz işə düşüb. Bir də tanrı tanımazın arvadı Tatyana Koroğlunun Rusiya rəhbərlərindən birinin mühafizə dəstəsinin başçısı düzəldir. Bu yerdə Züleyxa xala nənənin çiyninə vurub deyir, ay xala, indiki zamanda məsələləri arvadlar əll eləyir.
Zaman deyir səni almasaydım, Koroğlunun oğlu, Kürd oğlunun dul dayısı qızını alsaydım, indi Bakıda qoyunlu şirkətim vardı. Sonra Züleyxa xala sözünə davam edir. Hə, xala, Halaypozan Ağdamın böyüyünə söz verir ki, düzələr, amma məsələ qəlizdir. Dünya qarışıb, qabaq bir dağın başında toplaşardıq, indi samaryotla 100 dağın başını dəllərimiz gedir. İngilis, Rus, Alman dillərində sövdələşmələrimiz olur. Amma yenə nətər olursa olsun, biz Azərbaycandan parvazlanmışıq. Bura dədələrimizin yurdudur. Bu yerdə Halaypozan nətər qəhərlənirsə, sözünü şeirlə deyir. El bizim, dağ bizimdir, sinəmizdə dağ bizimdir. Bir də gördün, gözəl qardaş, urset də bax, bizimdir. Halaypozan laf kövrəlir, uzun saçlarını əlləri ilə daraqlayaraq deyir. Sən öl, ölərəm. Amma onlara bir mərmər qırığı da vermərəm. Mən o vaxt Bəlli Əhmədi dedim. Gəl Kərbəcərdə isti suyu özəlləşdirək. İndi Koroğlunun orada bir isti su şirkəti olsaydı, onlar Kəlbəcərdən bir gül də qopara bilməzdilər. Zaman dayının arvadı Züleyxa xala arada bir nənənin də fikrini öyrənmək istəyir. Deyirəm, nə olardı? Koroğlu gəlib buraları da özəlləşdirərdi. Yoxsa ermənilər gəlib buraları da alacaq. Ərli qızlarımız da var. Üzünü narına tutur. Alardı dərisinin birinə. Narın qızardı. Başa düşdü ki, almaq nə deməkdir. Mən soruşdum, bəs Halaypozan Koroğluya erməni məsələsini demədi? Dedi. O da dedi ki, darıxmasınlar. İraqda vəziyyət gərgindir. Bağdada getməliyəm. Orada Səddam Hüseynlə görüşüb, oradan Fransaya, sonra Amerikaya gedəcəm. Puşa deyəcəm, utanıb ölmürsən, özgə torpaqlarına göz dikirsən. Sən İmam Hüseynin şəhərinə güllə atırsan. Sən öl gizir oğlu Mustafa bəyə göndərərəm Bağdada. Onda bilərsən mən kiməm. Sənin polkuna bir dənə şeşbər atar, yanıb külə dönərsən. Koroğlu onu da deyib, Amerikaya eyvazla gəlir. Nigar xanımı da özü ilə aparır. O da Puşun arvadı ilə gizli söhbət eləyəcək. Özünü qadın doktoruna göstərəcək. Bu yerdə Züleyxa xala gözünü nənəyə dikib dedi, İlahi, nə olar onlara bir zürriyyət ver, bir oğul ver onlara, nə olar ay Allah. Narın lap onun dizinə yaxın oturdu. Mən hiss elədim, Narın arzulayar ki, bayaqçı sözlərdən yenə ona desinlər. Oğul zürriyyəti arzuladılar, amma Narını ona ad eləmədilər. Züleyxa xala yenə sözünə davam edir. Deyəsən, Koroğlu ilə Kürdoğlu deyib ki, dədə, məni də apar İrağa. Orada mənim soxlu qohumlarım var, o da aparmayıb. Mahirə gəlir ki, ehtiyat eləyib. Baxmadan, oldu elə, olmadı belə. Birdən Kürdoğlunun dayıları çıxdı, böyürdən qəməltini dirədi Koroğlunun böyrünə ki, sən bizim bacımızın başına pis oyun açıb hara qaçmısan. Ona görə də Kürdoğlunu bu pis işin nişanası kimi aparmayıb ora. Züleyxa xala söhbətə davam edir. Hə, xala, Halaypozan Ağdamın baş biləninə deyib ki, sən otur evdə, özüm bu saat Mardakirtə dəyib gəlirəm. Oturur Vil isə sürür üzü Kəlbəcərə, baxır yollara, ürəyi qubar eləyir. Yollar quş kimi lələyləyib dana, otlar bitib, sonra da qoyunquzu xiffəti ilə ölüb dana. Çaylar adam görməyib, suyunu azaldıb dana. Quşlar da adam görməyib, çıxıb gedib buralardan. Gedib görür ki, bir dığa əlində avtomat durub Kərbəzərdə Halaypozanın arasında. Halaypozan bizim dildə lənət şeytana deyir, sonra dığaya deyir. Siz nə pıxı adamsınız? Dığa deyir, biz pıxı deyirik, pıxı sizsiniz. Halaypozan dözmür, dana deyir. Siz pıxının yekəsisiz, pıxının lap yekəsisizsiniz. Halaypozan dinmir, bilir ki, tapancasının gülləsi dünən axşamdan qurtarıb. Deyir, uşaqdır dana, birdən tətiyi çəkər eləyə, Çənlibel supermarketinin qlavını puxaldırı, qarikin adını verir. Dığa düşür Halaypozanın ayağına, tanıyır dana. Koroğluya canımız qurban. O olmasaydı, biz acından ölərdik. Mən Gorustanam, Kürd oğlu mənim bacımın əridir. Halaypozan dığaya baxır, yerə baxır, göyə baxır, yenə qəlbi qubar eləyir. Başını buluya-buluya deyir. Ay Koroğlu, dünya malı səni də fani elədi.